Salam. Axşamınız xeyir olsun əzizəm vətənlərim. Allahın salamı, salamatlığı, rəhməti və bərəkəti inşallah tümləimizin üzərinə olsun. Bu günləri mən sizləndə bir yerdə olacağıq və bir yerdə də bu efiri aparacağıq Allahın izniylə. Əzizəm vətənlərim, əvvəlcə də elə sizə e, bir xəbərdarlıq edim ki, bu bəyanmanı paylaşmağını, abunə olmağı özünüz də görürsüz ki, dərindən də bir nəfəs aldım. Nasir bəy də dərhal qoşuldu. Biz Nasir bəy ilə bərabər bu günləri məfridar edəcəyik və Bugünkü gərgin günümüzdən xeyli sizə maraqlı epizodlar danışacağıq. Ona görə də diqqətli olun. Çağırın, bağırın, qoyun gəlsinlər, insanlarımız bizi dinləsinlər. Niyə biz bu günə düşmüşük? Nədən xalqımız belə bir rəzil vəziyyətdədir? Nədən biz bu günlərin bir-birimizin əlindən tuta bilmirik? Nəyə görə biz toplum olaraq, millət olaraq, xalq olaraq dövlətimizə ölkəmizə, məmləkətimizə sahib çıxa bilmirik və bizi kimlər bu günə saldılar? Siz onları tanıyırsınızmı? Təbii ki, bundan öncə Qurban bəyin bir neçə verilişi idi ki, artıq məs o zaddarı həsr eliyibdi, verilişləri, amma mən belə düşünürəm ki, dostlar, bu elə-belə də sıradan bir məsələ deyil. Bu günlərin biz növbəti bir e, belə deyim ki, sözün əsl mənasında hələkətə uğramış bir məhkəmə ilə təbii ki biz ona məhkəmə deyə bilmərik. Bu bu baş verən proseslərə məhkəmə deyə bilmərik. Bu məhkəmələr ədalət məhkəməsi altında həyata keçirilən bu məhkəmələr konkret olaraq mənə qarşıda bu gün məhkəməsi olan Hələliyevə də qarşı və digər bütün hüquqları pozulan insanlarımıza qarşı haqqı deyib hüquqları pozulan insanlarımıza qarşı bir düşmənçilik aktıdır. Bu məhkəmələr bu düşmənçilik aktını məhkəmə adı ilə və hakim Allahın adı ilə ə bunları həyata keçirdilər, sevə-sevə həyata keçirdilər, yüksək həvəslə həyata keçirdilər və bunlar eyni zamanda da Allahın düşmənləridirlər. Və Allahın düşmənləridirlər, inşallah Allah da yəqin ki muların dəlasını, cəzasını verəcəkdir. Amma biz nə edirik? Bəndə olaraq, insan olaraq, bir ölkə sahibi olaraq, ölkə sakini olaraq biz nədən sahib çıxa bilmirik öz ölkəmizə? Biz nədən sözümüzü deyə bilmirik? Biz nədən adekvat təfqi göstərə bilmirik? Və bunun bütün muların hamısının səbəbcarlarını biz bu günlərim araşdıracağıq. Kimlər bu xalqı, bu gözəl xalqımı gətirib belə bir fəraqətli duruma çıxardıblar? Bunları aydınlaşdıracağıq. Təbii ki, materialımız da olacaq, onu da təqdim edəcəyik və bugünkü həm məhkəmədən, həm mənim sabahlarım təyin olunmuş, çox qaçaraq ildırım sürəti ilə dilçiliyi ekspertizası təyin edilib və tez bir zamanda e, rəy alınmış və sabahda e, məhkəməsi təyin olunmuş, yəni prosesi təyin olunmuş. Ə, məhkəmədən danışacağıq. Yevlax rayon məhkəməsinin sədri Toğrul Əliyevində mənə qarşı aşkar şəkildə, açıq şəkildə, bilə bilər ki, o artıq mənə qarşı bir dəfə bu qanunsuzluğu eləyib, amma israrla da bu qanunsuzluq davam etdirilir. Təbii ki, biz ona etiraz edəcəyik. Bu ekspert rəyi mənim hazırda əlimdədir. Bu çox ildırım sürəti ilə əldə olunmuş bir ekspert rəyidir. Çox dəhşətdir. Bilə bilər bu ekspert, deməli, Əliyev Nazirliyi məhkəmə ekspertiza mərkəzinin eksperti Ümmət Məlikyev, Ümmət Məlikyev təsəvvür edin ki, çox ildırım sürəti ilə bu ekspertizanı təyin, e, deməli, rəyini hazırlayıbdı, təqdim eləyibdi. Toğruləliyevə və məlum olub ki, mənim də guya ki, Azər Freedom TV-də yeganə Ələkbərova adında o qadınla bağlı danışdıqlarımda sən demə təqramız sözlər varmış. Hətta ekspert o rəy verdiyi hakimi belə aldadır ki, Güya rəyin tədqiqi hissəsində hansı dəqiqələrdə, hansı saniyələrdə, hansı sözlərdən istifadə eləməklə həmin o yeganə Ələhbərov adında o qadının biz ləyaqətini alçatmışdır. Baxın, burada yazılıb o qara hərflərlə gördünüz ki, orada xüsusi ilə qeyd olunubdu. Güya ki, orada işlənən sözlər, amma o sözlərin hansının mənim tərəfimdən istifadə edildiyi məlum deyil. Bu o demək ki, bunlar həqiqətən də şəxsən mənə qarşı Azərbaycan Respublikasının cinayət məcəlləsinin 148-ci maddəsi ilə başlatdıqları bu işlə bağlı məni açıq şəkildə aşkar şəkildə düşmənçilik. Bu bir döyüş meydanıdır əziz vətənlərim. Bunu hər kəs bilməlidir. Və hər kəslə bağlıda bu hadisələr mütləq və mütləq baş verəcəkdir. Bunu kimlər ki indi hazırdaş gözləmə mövqeyində durur. Baxın, murdar, çirkin, nəslinin ləkəsi, yaramaz, nə bilim kişi-kişi sözündə bilmirəm nəyə görəsə bura o, o təhqiramiz ifadələrin arasına salıblar. Amma bu sözlərin heç biri mənim tərəfimdən işlənilmir sadəcə olaraq burada bir məsələ ondan ibarətdir ki, çox güman ki, e, deməli Qurban bəyin dediklərini e, istəyir, e, deməli o Toğrul Əliyevin özü ilə bağlı istəyir, bu Yeganə Ələkbərovla bağlı. Bunun dediklərini sadəcə və sadəcə zorla mənim e, deməli məsuliyyətimə sırmaqla bunu göstərmək istəyirlər ki, e, yəni Bir növ qisas alırlar. Belə dəyək də bunlar öz məqsədlərində bizdən qisas alırlar. Təsəvvür eləyin ki, normalda bu qərar mənə elan olmalı idi, bu ekspertizə qərarı mənə elan olmalı idi. Təqsirləndirilən şəxs qismində mənim hüquqlarımdan ən başucu hüquqlarımdan biri də Cinayətprosessual Məcəlləsinin 91-ci maddəsinə əsasən, ə, deməli ən ə, belə deyim, o təmin hüquqlarımdan biri də mənnə bağlı məhkəmə tərəfindən İstintaq zamanı tərtib olunmuş məhkəmə tibb ekspertzasının qərarı ilə mən tanış olmalı idim. O suallara mənim əlaqələrim ola bilərdi, gəlişdikli edə bilərdim, etraz edə bilərdim, narazı qala bilərdim, amma Toğrul Əliyev də ildırım sürətinə Yevlaq rayon məhkəməsinin sədri Toğrul Əliyev ildırım sürətinə bu ə, dilçilik ekspertzasını təyin eləyir. Ə, bunun ə, deməli nitq məh fəaliyyəti məhsullarının tədqiqi kimi bu ekspertizanın adı ə, belə gedir ə və ö, dediyim kimi, e, deməli burada bu ixtisası da göstərilir. E, Məhkəmə ekspertizası mərkəzinin elmi tədqiqat və metodiki şöbəsinin rəisi, bəli bu rəisdir, həmin ekspertizə mərkəzində, hətta rütbəsi var. Baxın ha, bu adam ekspertdir. Bu adam ekspertdir, bilə-bilə yalan rəyi verir. Mən onu sübut eləyəcəm ona. E, deməli bu adam kimdir? Məhkəmə ekspertizası mərkəzinin elmi tədqiqat və metodiki şöbəsinin rəisi, e, ali filologiya təhsilli 2004-cü ildən ekspert iş, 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 iş stajına maliç olan ədliyyə müşaviri Vəliyev Hümmət Telman oğlu. Əziz vətənlərim, bunun adını ə, diqqətlə ə, dinləyin, yadınızda saxlayın. Bu da ə, bax bu ə, deməli bu ekspert də Ədliyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən. Bu necə obyektiv ola bilər? Bu necə obyektiv rəy verə bilər? Təsəvvür edirsinizmi? Ədliyyə Nazirliyinin məhkəmə ilə asılılıq, əlaqələri, münasibətləri və həmin Ədliyyə Nazirliyinin nəzdində olan məhkəmə ekspertizasiya mərkəzinin eksperti, hətta rütbə ilə dövlət munduru əynində bu adam şər, dilçiliklə bağlı sərbəst bir ekspert e, rəyi hazırlayıb veribdir və sonunda da nəticə hissəsində yazıb ki, Təhrəməzov İlham Aslanov oğlunun da Ələtfərova yeganə hazır qızının unvanına Azəfridum de, e, TV-də dediklərində görünür ki, təhqiramiz ifadələr var. Lakin o ifadələrin şahsdan mənim tərəfindən hansı ifadələrdən, hansı sözlərdən ibarət olmasını bu ekspert, yəni Vəliyev Hümbət Telman oğlu tapıb ora qoya bilməyibdi. Amma biz tapıb yerinə qoyacağıq ki, Vəliyev Hümbət Telman oğlu, sən bilər-bilər yalan rəy verirsən, bilər-bilər yalan rəy verirsən. Çünki mənə qarşı olunan bu təhsirlərin şəxs qismində bilirsiniz ki, bu gündə Ələliyevlə bağlı eyni Artıq bunları prezident formalaşdırıblar. Özləri üçün əvvəlcə 147.2 ilə, sonra 148 ilə belə-belə bunlar ə, istəyirlər ki, bu formada ə, belə deyim ki, ə, bizə qarşı ə, bu düşmənçilik ə, aktını kampaniya şəklində həyata keçirsinlər və mən burdan tam əminliklə deyirəm ki, əziz vətənlərim, mənim zərrə-qədər heç bu bədənimdə olan üzr istəyirəm. O ən kiçicik belə düşm də tərpənmir belə şeylərdə. Əksinə mənə əlavə enerji verir. Mənə qarşı çünki bu döyüş meydanıdır, bu müharibədir, bu düşmənlər bizə müharibə elan ediblər. Bu düşmənlər, bu addların çəkdiklərinin hamısı mənim düşmənlərimdir. Şəxsən mənim və mənim xalqımın düşmənləridir. Mənim xalqımın da niyə düşmənləridir? Çünki xalqın haqqını, hüququnu mən deyirəm, haqqını, hüququnu mən müdafiə edirəm. Ən yüksək hərbi və mülki vəzifəli şəxsləri mən ifşa edirəm hüquqşünas olaraq ufaqları, tærtər qatlıyanda mən təbib ortaya qoymuşam. Bunlar da bu formada dövlətin onlara verdiyi, təbii ki, dövlət adına bunlar heç bir e, deyək ki, fəaliyyət göstərmirlər. Onların zorla əldə etdiyi, zorla zəfət elədiyi o səlahiyyətlərdən istifadə edib bizə qarşı bu cür düşmənçilik aktını həyata keçirirlər. Bunlar düşməndirlər, şəxsən mənim düşmənimdirlər bunlar. Bu eksperti də, hakimi də və bu xətt düzəlində fəaliyyət göstərən hər bir dövlət məmuru da Mənim düşmənimlər və mənim xalqımı düşmən idilər. Çünki mən xalqın sözünü deyirəm. Çünki mən xalqın hüquqlarını, haqqlarını müdafiə eləyirəm. Və bu düşmənlər də bilməlidilər ki, onların əllərində səlahiyyət olsa da, mütləq və mütləq onlar eyni zamanda Allahın da düşmənidilər. Çünki onlar şər ilə məşğuldular, onlar böhtanla məşğuldular. Ona görə də Allah da onların ola bilsin ki, heç bizim e, belə deyim ki, gözləmədən Allah onların bəlasını, cəzasını verəcək. Özlərinin də, ailələrinin də ailə üzvlərində, yaxınlarının da, qohumlarının da və Allah onlara elə bir rəzil həyat qismət eləyəcək ki, mən sizi tam əmin edirəm onun isməsini görəcəyik və onlar inanın ki, bu addların çəkilikdə Yevlax rayon məhkəməsinin sədri Toğrul Əliyev, ekspert e, rəyi vermiş həmin bu Vəliyev Hümmət Kelman oğlu, o cümlədən deyək ki, bu işdə hətta vəkil qismində iştirak edənlər ən azından ləyaqəti olan adam bu şərə atana deyər ki, Ay insan, ay adam. Sən də Allahın yaratdığı bir bəndəsən. Sən başqasına şərh ata bilmərsən, böhtan ata bilmərsən. Allah səni cəzalandırır, bəlanı verər və nəhayət də xalqın qəzəbinə tuş gələsən, ağ altında qalıb əzlərsən. Məndən hələ ki bu qədər indi Əliyevin məhkəməsi ilə bağlı da mən bu gün prosesdə olmuşam, iştirak etmişəm və əziz həvətənlərim, növbəti dəfə həqiqətən də bu məhkəmələrin bu xalqa qarşı, bu bizim ölkəmizdə baş verir, əziz həvətənlər. Bu lağeyit xalqın, bu lağeyit kəsimi bilməlidir ki, bucür sukunluqla bir şeyə nail ola bilmərik. Heç nəyə nail ola bilmərik. İnanın ki, mən sizə deyim ki, mən bunu ö, din alimlərindən də məsləhət etmişəm ki, bu xalq niyə belə rəzalət içindədir, niyə fəlakət içindədir? Mənə deyiblər ki, səbəb bizim özümüzdədir. İzah ediblər, sübut ediblər. İslam elmi halı üzrə sübut ediblər ki, Allah bizi ona görə düzcəzalandırır ki, biz öz haqqımızı, hüququmuzu rahat şəkildə yedirdirik. Ona görə də mən düşünürəm ki, ən azından bugünkü verilişimizi dinləyənlər bizim bu günlərin burada dediklərimizi paylaşacaqlar. O düşmənlər də yəqin ki, bizi izləyirlər. O düşmənlər də bilməlidir ki, çox yaxın bir müddətdə milyonlarla bizim haqqı haiqıran insanlarımız meydanlarda olanda təbii ki, onların nəfəs almağa bir imkanları olmayacaqdı. Ən azından ona görə ki, bu günlərim o, Tərtər qətliamı kimi dəhşətli bir cinayətin üstünün açılmasında müstəsnə rolu olan İlham Aslanovlu adında Allah təkəbbürə yazmasın, indi Allah bunu mənim qarşıma çıxırdı, qismətimə çıxırdı, amma mən belə başa düşürəm ki, bugünkü gündə biz Yasamal rayon məhkəməsində e, deməli orda hakim Rəşad Cavadzadə. Rəşad Cavadzadənin apardığı məhkəmə istintaqını təyin edərkən apardığı oksa prosesdə, o, onu adət proses demək olarsa, həqiqətən də sözün əsl mənasında bir e, belə deyim də, bilmirəm, o söz tapıb onu necə ifadə eləyək ki, o nə idi orada baş verən? Elə bir biabrsi hadisə baş verdi ki, təsvir edənin orada iştirak edən təxminən 15 nəfər adam eyni vaxtda eyni kəlmələrlə həmin məhkəmənin unvanına İlah həqaret yağdırdılar ki, inanın ki, mən ən azından o məhkəmə binası olduğuna görə o binanın yerinə mən xəcalət çəkdim. Ki o sözlər, o çığırğlar, o bağırtılar o insanlarımız ki, o hakimin ünvanına o sözləri dedilər, mən dəhşətə gəldim ki, ilahi biz hansı günə geldik çıxdıq? Hansı vəziyyətə geldik çıxdıq? Məhkəmə adına görə e, hansı orqanlar fəaliyyət göstərir? Hakim adına görə kimlər o kürsüdə oturubdu? Kimlər o kürsüdə oturub? və onlar bu xalqa necə yuxarıdan aşağı baxırlar. İnsanların haqqlarını, hüquqlarını necə rahat şəkildə poza bilirlər. Amma mən sizə tam əmin edirəm ki, indi baxda bizim milyonlarla insanımızın bu günlərin bütün gəncliyi türmələrdə çürümüş, eee, 10 minlərlə deyək, bu son 30 ildə 10 minlərlə insanımızın necə məhf edildiyinə, o türmələrdə belə hakimlərin o insanlarımızın taleyini necə sındırdığından xəbərləri yoxdur sağ olcuqçu maksimum bu günlərim bu dəhşətlər barədə sizə məlumat verək. Amma bizi kim bu günə gətirdi? Kim bu günə qoydu? Kim səbəbkar oldu ki, bu günlərim Yasaman rayon məhkəməsində Rəşad Cavadzadə və yaxud Reybulaqova məhkəməsinin sədri kimi Toğrul Əliyev və illə xır vəsayır, bunları yüzlərlə saymaq olar, bu hakimlər gəldi bu günlərim. O hakim xalatını Allahın adı altında bu düşmənçiliyi ağların rahat şəkildə bu xalqa qarşı etməyə başladılar. Şəxsən mənə qarşı, bu mənə qarşı, yenə deyirəm düşmənçilikdir və mənim mənim də timsalımda mənim xalqıma qarşı açıq düşmənçilikdir. Əsən vətənləri bu döyüş meydanıdır. Bu döyüş meydanında cəsarət göstərmək lazımdır. Bu döyüş meydanında xüsusi mətləliyyətliyyətlik göstərmək lazımdır. Qorxmaq, çəkinmək, tərəddüd eləmək, nədənsə orda hansısa bir formada nədənsə belə deyə ehtiyat eləmək qətiyan ola bilməz. Qanunlar bizimdir, dövlət bizimdir, xalq bizimdir, ölkə bizimdir. Biz bu qanunları əlimizdə əsas tutub bunların arxına çıxmalıyıq. Bu günlərim əgər bir ekspert rahat şəkildə bu cür belə bir saxta rəy verə bilirsə, o deməkdir ki, əslində vətənlərimiz bizim artıq sonumuzdur. Bu məhkəmələr bizim sonumuza çıxacaqdır. Mən bu məhkəmələrin bu qədər dəhşətli vəziyyətdə olduğunu təsəvvür edə bilməzdim bu qədər rəzalət vəzifətində olduğunu e, təsəvvür eləyə bilməzdim, amma bu günlərin biz bunu gördük. Bu gün gördük. İndi mən Nasir bəy söz verəcəm qısa, o da gördüklərinə məlumat versin. Sonra Validə xanım, sonra Ruslan bəy e, və ondan sonra ola bilsin ki, bir materialımız oldu, onu sizə təqdim edəcəyik. E, neçə illər bundan qabaq növbəti bir zəraşəkən, eyni Tərtər qətliamı ilə eyni epizod, eyni xarakterli e, cinayətlərlə bağlı olan növbəti bir materialı da size şey gösterecek. Nasir Bey buyurun söz sizde.